Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. 44 günlük müharibədən sonra Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üçtərəfli bəyanata əsasən, Rus sülh məramlılar müvəqqəti olaraq Qarabağ bölgəsinin müəyyən hissəsində yerləşdirilib. Bakı Rus sülh məramlıların olduğu ərazilərdə hansı işlərin görüldüyünü, orada nə baş verdiyini tam şəkildə bilir. Bakıda dəfələrlə ən yüksək səviyyədə bildirilib ki, müasir texniki vasitələrə nəqliyyat vasitələrinin hərəkətini izləmək, hətta bu avtomobillərin nömrələrini görmək imkanına malikdir. Təbii ki, bizim bu ərazilərdə qanunsuz fəaliyyətləri qeydə almaq imkanımız var. Daxil olan video müşahidə materiallarına əsasən, 8 KAMAZ markalı avtomobil Nissan, patrul markalı yolsuzluq avtomobilinin müşahidəti ilə hər gün Xankəndidən Ermənistana gedib. Azərbaycanın keçmiş Ağdərə rayonunun Gülyataq kəndi yaxınlığında sülh məramlıların müvəqqəti məsuliyyət zonasında yerləşən qızıl mədənlərində hasil edilən xammal həmin KAMAZ-la xaricə çıxarılır. Təbii ki, Rus sülh məramlıların gözü önündə fəaliyyət göstərən bu şirkət öz təhlükəsizliyindən qorxmur. Qarabağdakı sülh məramlıların komandiri General Valkov onların əlindən qidalanır və çətin ki, onun üçün qızıl yumurtlayan toyuğun boynunu sıxsın. Belə ki, Valkov Vardanyan kriminal sindikatı fəaliyyətini davam etdirir və vətənimizi talamaqda davam edir. Laçın yolu isə hərbi cinayətkarlar və talançılar üçün keçid meydançası kimi xidmət edir. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.